Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Azərbaycanda dövlət istiqrazları ilə bağlanılan əqdlərin hesablaşmaları üzrə əqiymətli kağızlar və törəmə maliyyə alətləri üzrə clearing və hesablaşmaların aparılmasına dair kollektiv saziş əhə dəyişikliklər edilib. Referans Az xəbər verir ki, bu barədə Milli Depozit Mərkəzi məlumat yayıb. Məlumata görə, təkrar bazarda dövlət istiqrazları ilə bağlanılan əqdlərin hesablaşmaları təbii rejimindən təsifir rejiminə keçirilib. Dəyişikliklər sentyabrın 1-dən bağlanılacaq əqdlərin hesablaşmalarına tətbiq olunacaq. Başqa sözlə, əgər indiyə qədər investorlar hər hazda təkrar bazardan aldıqları dövlət istiqrazlarına görə ödənişi bir gün sonra edə bilərdilərsə, bundan sonra ödənişi alqı-satqı günü həyata keçirməli olacaqlar.